yollar dolaydır. Vətən sənə qurban gəlir, bu səs dirəxtundan gəlir. Yerin tapar dilimizdə, soyumuzda, kökümüzdə, bax birləşir elimizdə. Sanki Musa turdan gəlir, bu səs dirəxtundan gəlir. Elimizdən güc alırıq, günü gündən ucalırıq. Yağlərdən bac alırıq, işıq səsi qurban gəlir. Al bayraqlar əlimizdə, vətən adı dilimizdə. Göyə qalxan səsimizdə bu gün Azərbaycan gəlir. Bu azadlıq harayıdır, Bozqurdların sarayıdır. Baxma yollar dolayıdır, vətən sənə qurban gəlir. Yerin tapar dilimizdə, soyumuzda, kökümüzdə. Bax birləşir elimizdə, işıq səsi burdan gəlir. Bu səs dirəxturdan gəlir. Təbrizin dünyada ucalmış adı Tehranın arına çox yaman gedər. Ərkidən mərd oğlu səslənən zaman faşistin könlünə tək aman gedər. Deyirlər çox zaman öncədən yaxın Pəhləvi dadıbdır dadılmış oxun. Bacarsan bir daha ərkimə toxun. Dərinin altına bil saman gedər. Bəslənib gedilmiş atalar yolu, tanınmış qardaşın sağ ilə solu. Ərdəbil urmudur Təbrizin qolu. Bu yolda Zəncanın dikdaban gedər. Sınan nec deyirsiz sınıbdır düşüb, ayrılıb canınızdan puşşuma düşüb. O sözlər xəyaldır beynizə düşüb. Ordumuz toplana Mərivan gedər. Xəzərin qoynuna necin astara, çatdırıb son sözü gilək faslara. Bu topraq pay olmaz verməyin bara, Ənzəli rəşd ilə Zecilan gedər. Hər zaman sıxıldım yadıma gələr, Qandaşım Türkiyəm dadıma gələr. Namusum qoruyub andıma gələr, Türkeli yurduna canfişan gedər. Başımda oyunlar olsa da mənim, Sıxsa da qəmkədər ruh ilə tənim. Bu topraq varlığım, tarixim, şənim, Toprağa göz dikən pəşiman gedər. Deyirsiz tarixi yadınıza salım, Türkəmən əfşarı bağrıma alım. Qəşqayı Şahsevən söyləsə halım, O çağda çoxlarız pərişan gedər. Səni yaşayıram, səni ey vətən. Səni yaşamışam qudsal xəyalların dərinliyində. Səni yaşamışam ömrüm boyunca. Səni göz yaşlarımda, səni gülüşlərimdə, səni kədərimdə, səni qəmimdə, səni sevincimlə yaşamışam. Səni ey vətən. Nə gözəl duyğudur səni yaşamaq. Səni yaşamışam həmasələrdə, səni zülümlü günlərdə zalimə qarşı güvənlə yaşamışam. Qan qiyamında, səni məşrutədə Təbrizin qanlı küçələrində, Ərk qalasında, səni Tehranın xəyanət qoxulu Ətəbək bağında, arxadan vurulan Səttarxanınla yaşamışam səni ey vətən. Səni Nəsiminin ənəl həq səsi, İgid Koroğlunun gür nəfəsi ilə, zalim xudkarlara, xanlara qarşı kütlələr qiyamı, dağlar inqilabı ilə yaşamışam səni ey vətən. Səni xəyanətə uğrayan Ulu Babəkin qanlı qolları ilə xatırlayıram. Samira şəhrində bir axşam çağı zalimlər qarşısında rəngi solmasın, üzünə qan yaxdı el qəhrəmanı. Qolları zəncirli, boynunda kündə, çarəsiz qalmadı yenilməz Babək. O gün o məhkəmədə düşmənə qarşı meydan oxuyurdu son silahı ilə. İllərin döyüşü zəfərlə bitsin, ölüm silahına büründü Babək. Daha heybətli göründü Babək.
daha heybətli göründü Babək.